Müxalifətçilərin isə nəinki heç bir ticarət obyekti ola bilməz, heç bir biznes obyekti ola bilməz, onların hətta evi belə ola bilməz. Azərbaycanda hakimiyyət mediası müxalifət nümayəndələrinə aid olduğu iddia edilən mülklər barədə zaman-zaman xəbərlər tiraşılır. Bu xəbərlərdən biri də Milli Şuranın üzvü sabiq millət vəkili Gültəkin Hacıbəyliyə hazırlanmışdı. Gültəkin Hacıbəyli qeyd edir ki, bu mülk siyahları hazırlanan zaman saxtakarlığa yol verilir. Eyni zamanda sabiq millət vəkili bildirir ki, müxalifətçinin bahalı mülk maşınlarının olmasında qəbahət yoxdur. O bildirir ki, hakimiyyətin fikri ilə müxalifət nümayəndəsi Qəddafinin çadırlarında yaşamalıdır. Mülk siyasi tərtib eləyəndə mənim yaxın uzaq qohumlarımın, ailə üzvlərimin də mənzillərini ora aid edirlər. Məsələn, atamın 1988-ci ildə əldə etdiyi mənzili də daxil edirlər. Atamın 1978-ci ildə aldığı mənzili də daxil edirlər ki, mən o zaman təzə-təzə hələ yeriyirdim. Yəni, o zaman valideynlərimin aldığı mənzili də mənim mülk siyahıma daxil edirlər və belə məlum olur ki, mənim nə atamın, nə anamın, nə bacımın, nə qardaşımın, ümumiyyətlə mənzili olmalı deyil. Onların nəyi varsa və ya tam ki, Bakıda tam 1-4 sot torpaq ala bilməzlər, onların nəyi varsa mənə aiddir. Gülüncdür. Vaxtilə böyük ticarət mərkəzlərindən, obyektlərdən danışırlar, amma onların birini atıb ortaya çıxartmadılar. Amma məlum oldu ki, bu obyektlər kimə məxsusdur. Məsələn, Şamaxıda nazirlərin villalarını göstərib, deməli, təqdim edirlər ki, Gültəkin Hacıbəylinin mülkləri. Amma mənim Şamaxıda, Şamaxın Ucuqar bir kəndində vaxtilə 200 manat, 200 dollara aldığım 2002-ci ildə 12 sotluq bir boş torpaq var. Yəni, onun üzərində heç bir daş da daş üstündə deyil. Yəni, əli kərimliyə bilirsiniz ki, bütün Xəzər sahili boyu villalar tikirlər, bütün Dağıstanın deməli, əmlakını Əli bəyin adına çıxırlar, amma məlum olur, ortaya çıxanda bunların heç birini ortaya gətirib çıxara bilmirlər. Bu, başqa bir yanaşmanın həm də göstəricisidir. Deməli, belə çıxır ki, bu ölkədə torpağı olan, evi olan, villası olan, ticarət mərkəzi olan, istirahat mərkəzi olan ancaq bu hakimiyyət təmsilçiləri olmalıdır. Müxalifətçilərin isə nəinki heç bir ticarət obyekti ola bilməz, heç bir biznes obyekti ola bilməz, onların hətta evi belə ola bilməz. Hətta onların müxalifətçinin evi varsa, onun niyə evi var? Müxalifətçinin maşını varsa, onun niyə maşını var? Yaxşı, müxalifətçi də Azərbaycan vətəndaşıdır. O, deməli, küçədə yaşamalı deyil, o çadır qurub, o Qəddafinin çadırlarından Bakı mərkəzində yaşamalı deyil, ağacın özünə yuva tikməli deyil. Yəni, bu artıq bilirsiniz, o faşizm yanaşmasıdır ki, müxalifətin heç nə olmalı deyil, müxalifət acından ölməlidir. Hətta bu yaxınlarda Xalq Cəbhəsi bayrağı özünün yubileyini keçirəndə müxalifətin tort məclislərində də müayinətlidir. Yəni, müxalifətçilərə hətta tort yemək yasağı da tətbiq etmək istəyirlər. Bu, reallıq bundan ibarətdir. Amma hakim elitaya daxil olan insanların milyardlarla sərvəti olmalıdır offshore zonalarda. Bugünə qədər hələ mən bilən Azərbaycanın bir müxalifətçisinin adına bir dənə villa ortaya çıxarmayıblar, bir biznes obyekti çıxarmayıblar. Heç mən demirəm ki, Türkiyədə və ya Avropada hansısa bir kiçik də olsa bir biznes ortaya çıxarsınlar və ya əmlak ortaya çıxarsınlar. Ancaq nədənsə bütün bu sərvətlər hamısı ya millət vəkillərindən çıxır, ya nazirlərdən çıxır, ya hakimiyyətin daha üst düzeyində olan insanlardan çıxır.